Buyurun. Bəli, bəli. Bəli, bəli, gəlin. Salam. Salam, necəsiz? Yaxşısınız, necəsiz? Mən də yaxşıyam, çox sağ olun. Hər şey qaydasında. Bəli, bəli. Burada günümün çox hissəsi pəncərənin qırağında oturub yemək yeməkdən və çay içməkdən keçir. Düşünməyə daha çox vaxt olur və yatmağa. Tezliklə evə qayıtmaq istəyirəm. Hətta mənim bir dostum var burada. O deyir ki, 3 saat filmə baxandan sonra artıq baxa bilmirsən. Yəni istər istəməz adamın ürəyi sıxılır, hava günəşlidir. Düşünürəm ki, indi Bakıda gedərdim dənizin qırağında gəzərdim. Ya da, nə bilim, çox darıxıram. Buzovna üçün darıxıram. Evdəkilər üçün, dostlarım üçün darıxıram. Həm də bir şey var ki, çölə çıxa bilmirsən. Yəni, pəncərədən baxırsan ancaq, Cəllabadın düzənliklərinə baxıram. Mənim otağımın mənzərəsi qəşəngdir amma. Amma ki, bayra çıxa bilmədiyin üçün adam əlbəttə ki, darıxır. 37.2 Avropada, Amerikada artıq belə sovetdən qalma termometrlərdən istifadə etmirlər və bunun üçün ya sənə ağzından yoxluyurlar, ya da ki, xüsusi termometr olur. Amma ki, bizdə hələ də bunlardan istifadə olunur. Bunlar həm gigiyenik baxımdan da əlverişli deyil, həm də bəzən yanlış informasiya verirlər. O biri termometrlər daha dolğun informasiya verir sənin temperaturun barədə, həm də daha rahat və tez başa gəlir. Burada bir tanış uşaq var. Dünənləri mənə kitab verdi və jurnal verdi. Mən də elə onu oxuyuram. Woody Allen. Maraqlısı budur ki, temperatur vərəqini tərtib edərkən bura gecə saatlarını da yazıblar. Amma yəni tibb bacıları bizi gecə necə narahat eləsinlər, özləri də gəlib görürlər ki, yatırıq. Çünki insan yatmasa əsəbləri pozular və daha da xəstəliyi tapar. Yəni, məncə vərəqi tərtib edəndə bunu nəzərə almalıdırlar. Çünki qeyri mümkündür ki, hər saat gəlib sənin temperaturu ölçsünlər. Elə hər dəfə səni uyatsalar, sən daha da yata bilməzsən. Burdan asım ki, qurusun. Corabları özüm yuram. Ümumiyyətlə, bir daha göndərmirəm onları camaşırxanaya. Həm də ki, məsləhət deyil. Ona görə ki, burada bir oğlanın köynəyi itibat oldu, göndərdi. Həm də ki, corabları və yaxud da alt geyimlərini camaşırxanaya göndərməyin mənası yoxdur, özüm yaxalayıram. Burada tibb bacısı var idi. O sağ olsun, mənim bir iki geyimini götürdü ki, mən aparıb özüm evdə yuvaram. Günorta yeməyimiz də gəldi. Hədi görəsən. Aş. Belə burada internet ancaq birinci mərtəbədə var, o da bəzi hissələrdə tutur. Amma ki, belə, yəni hamıda megabaytdır. Yəni hamımız konturla istifadə edə bilirik interneti. Yəni ikinci, üçüncü mərtəbələrdəyik. Mən özüm üçüncü mərtəbədəyəm və internet, Wi-Fi şəbəkəsi yoxdur. Ən çox da adamın ürəyi axşam belə 5-də, 6-da partlamağa başlayır. Deyirsən ki, tez gün bitsəydi, səhər açılardı, bir gün də qutarardı.
uşaqlara bax oynayırlar.